Amerika Birləşmiş Ştatlarında yaşayan Azərbaycanlı Elçin Xəlilovu qətlə yetirməkdə şübhəli bilinən Tyron Lamarck həbs edilib. Polis onu Texas ştatında saxlayıb. Hadisə bu il yanvarın 14-də Şimali Karolina ştatının Charlotte şəhərində baş verib. Qatil Elçin Xəlilovun sahibi olduğu telefon təmiri mağazasına qarət məqsədi ilə daxil olaraq ona atəş açıb. Aldığı yaradan həm yerlimiz xəstəxanada dünyasını dəyişib. Araşdırma aparan polis hadisədən bir müddət sonra qatilin görüntülərini yaymış və onun tutulmasında göstərilən köməyə görə 15 000 dollar mükafat vəd etmişdi. Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.